Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. 3 otaqdan 4 otağa düzəldilibdi. Xırdalan şəhərində Prospekt yolunun kənarında yerləşir. Bina tam yaşayışlı bir binadır. Şəxsi təmir olunub. Bütün gördüyünüz əşyalarla birlikdə satılır. Bütün əşyalar bu evdə qalır. Gözəl bir mənzildir. Bu da girişdə solda, elə bir santer qovşaq var, geniş bir santer qovşaqdır. 7-8 kvadratlıq bir santer qovşaqdır. Şəxsi özlər üçün təmir ediblər. Bina tam yaşayışdır. Sənət müqavilədir, şirkət daxili müqavilədir. Burada belə bir yataq otağı var. Peredeka olunmuş otaqlar və buradır. Detski otaqları bölüblər. Buradan balkona çıxış da var. Belə bir balkon da var. Burada isə belə bir mətbəxi var. Gözəl bir mənzildir. Gözəl bir təmir ediblər. Şəxsi özləri üçün düzəldiblər. Hər bir şey yüksək səviyyədə düzəlibdir. Buradan da balkona çıxışı var. Bütün əşyalarla birlikdə satılır. Gördüyünüz əşyalar evdə qalır. Burada isə belə bir qonaq otağı var. Gördüyünüz əşyalar hər bir evdə qalır. Qiymət 130 min manatdır. Burada isə bir başqa yataq otağıdır. Bu yataq otağının adı elə santer qovşağı var. Gözəl bir mənzildir. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.